Azərbaycanlı bloger Rusiyaya ekstradisiya edilib. Bu barədə Rusiya Baş Prokurorluğu məlumat yayıb. Bildirilir ki, Azərbaycan hüquq mühafizə orqanları Rusiya Baş Prokurorluğunun tələbi ilə 18 yaşlı bloger və Jizim Bradiyagi Telegram kanalının administratoru Tural Məmmədovu Rusiyaya ekstradisiya edib. Tural Məmmədov Rusiya Federasiyası Cinayət Məcəlləsinin 213-cü maddəsinin 2-ci bəndi, yəni bir qrup şəxs tərəfindən vətəndaşlara qarşı zorakılıq tətbiq etməklə törədilən xuliqanlıq. Həmçinin 282-ci, yəni informasiya və telekommunikasiya şəbəkələrindən istifadə edərək nifrətin qızışdırılmasına yönəlmiş hərəkətlərlə məsuliyyətə cəlb olunacaq. Məlumata görə Tural Məmmədov dostları ilə birlikdə Sankt-Peterburqun müxtəlif ərazilərində yoldan keçənləri dəfələrlə açıq şəkildə döyüb, baş verənləri videoya çəkib, sonra isə görüntüləri Telegramda yerləşdirib. Şübhəli Rusiya hüquq mühafizə orqanlarından yayındığı üçün məhkəmə onun barəsində həbs qəti imkan tədbiri seçib. Rusiya Federasiyası Baş Prokurorluğu onu beynəlxalq axtarışa verib.